Mən Bəhrəm Nəsibov yaradıcılığına bağlı bir adamam. Onu o zamanından da, yəni onun yaşadığı dövrləri mən 70-ci, 80-ci, 90-cı illər nəzər tuturam. Biz bir yerdə də fəaliyyət göstərmişik. Mən onun əsərlərini çox sevirəm. Necə ki hamı sevir bunun. Və bu gün Kü tədbir, yəni Nəğmələrdə yaşayan ömür adlı bu kitabın təqdimat mərasimi məni Doğrudan da çox sevindirdim. Onun oğlu Adil Nəsibov bu kitabın araiersiyə gəlməsində müstəsna xidmətlər göstərmişdir. Və mən rəislilərə də o kitabın araiersiyə gəlməsində xidmətləri olan professorlarımıza, doktorlarımıza, həm Elnarə xanımə, həm Gülnaz xanımə, həm Rauf Bəhmanliyə, həm Əkbər Qoşalıya, Qazənfər Məmmadovə öz adımdan böyük təşəkkürlərimi bildirirəm. İnşallah bu kitabların ardı da gələcəkdi. Bu hələ 1-ci cilddir. Yəni rəhmətliin Bəhram Nəsibovun 80 illiyi illiyinə həsr olunmuş bir kitabdır. Elə hesab edirəm ki, onun gələcəkdə biz yaxın gələcəkdə, yəni muğam mərkəzlərində, müxtəlif e, deməli təşkilatlarda, müxtəlif rayonlarda biz nəzərdə tutmuşuq ki, onun yubileyini keçirək və e, ən azından iyul ayı üçün iyun-iyul ayının bitircisində 80 illik o, o illər bu aylarda biz bir neçə Bakıda, Sumqayıtda, Gəncədə, Füzulidə, Nəzə Kürdəmirdə və digər ərazilərdə nəzərdə tutmuşuq ki, belə silsilə tədbirləri həyata keçirək. Çünki Bəhrəm musiqisi ürəkləri fəth edən musiqidir. İstənilən bir evdə Qaraqabax mahnısını bilməyən bir adam ola bilməz. Yəni 12 yaşından yuxarı ağlı kəsən hər bir insan bu Qaraqab mahnısının əzbər bilir. Eləcə də digər yüzlərlə mahnısının bu kitabdan onun 100 dənəsi nota salınıbdı və bu çox bir yaxşı bir işdir ki, indiyə nə qədər digər müəllifin adı ilə, Xalq Mahnısı adı ilə efirlərdən səsləndirilən musiqilər artıq indi Bəhrəm Nəsibov, yəni müəllifinin təsdiq olunmuş haqqı idi ki, o indi Bəhrəm Nəsibov imzası ilə tanınmaqdadır.